Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi, lakin səhər bəzi yerlərdə çiskin olacağı, gecəyə doğru isə yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avazkama verilən məlumata görə gündüz arabir güclənən cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-14, gündüz 18-21, Bakıda gecə 12-14, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunundan 757 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Mayın 9-unda Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin axşam əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 10-15, gündüz 22-27, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında arabir güclənən qilavar küləyinin onda güclü təsir küləyi ilə əvəz olunacağı, atmosfer təzyiqinin xeyli tərəfidir gözlənilir ki, bu da bəzi mütəxəssis insanlar üçün əsasən əlverişsizdir.